Yeni növ koronavirus infeksiyası ilə bağlı Azərbaycandakı sanitar-epidemioloji vəziyyət, ölkə əhalisi arasında virusa yoluxanların ümumi sayı və xəstələrin sağalma dinamikası nəzərə alınaraq, xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qisminin mayın 31-dən yumşaldılmasına qərar verilib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərarca məlumat yayıb. Buna baxmayaraq, bəzi məhdudiyyətlər isə iyunun 15-dək qüvvədədir. Hazırda xüsusi karantin rejimi müddətində ölkə üzrə aşağıdakı məhdudiyyətlər qüvvədə qalır. Bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması.